Hər vaxtınız xeyir, sizinlə mənəm Simnarə Həmidqızı COVID-19-la bağlı vəziyyətdən danışacağıq. Statistik məlumatlar göstərir ki, Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı artır, ona görə də ehtiyatlı olmalıyıq. Bu təkcə Azərbaycanda deyil, təbii ki, bir çox ölkələrdə də belədir. Amma biz bugün Çindəki vəziyyəti müzakirə edəcəyik. Bu da təsadüfi deyil, yəqin xatırlayırsınızsa, bu virus elə ilk olaraq Çində yayılmağa başlamışdı. Müzakirəmizi isə Real Təhlil İnformasiya Mərkəzinin Çin Bürosunun rəhbəri Şahin Cəfərovla birlikdə müzakirə edəcəyik. Xoş gəldin Şahin. Xoş gördük Sevim xanım. Deməli, biz bilirik ki, o dövrdə siz tez-tez bizi materiallarla təmin edirdiniz, oradakı vəziyyəti çatdırırdınız. İndi vəziyyət biraz dəyişib, yəni 2 il üstündən zaman keçibdir. İndiki vəziyyəti bilmək istəyirdik. Ümumiyyətlə, Çində vəziyyət necədir? Qısa olaraq demək olarsa, Çində hazır ki, epidemik vəziyyət heç də belə yaxşı qiymətləndirmək olmaz. Düzdür, Çin rəsmiləri vəziyyətin nəzarət altında olduğunu bildirirlər, amma qeyri-rəsmi məlumatlara görə yoluxmalar həddindən çox xeyli saydadır. Ağır xəstələrin və ölənlərin sayı kifayət qədər çoxdur. Amma biz Çinin indiki epidemik vəziyyətini dərindən təsəvvür yaranması üçün gələk Çin COVID-19-da mübarizəsinin tarixinə gedək. Aha, buyurun. Çində bildiyiniz kimi COVID-19 virusu ilk olaraq Çində insanlar arasında yoluxma başlayıb. Bu 2019-cu ilin dekabrın son günlərində oldu, amma böhran 2020-ci ilin yanvarında başladı. Yəqin Wuhan hadisələrini xatırlayırsınız. Biz Çinin COVID-19-da mübarizəsinin şərti olaraq 3 yerə bölsək, birinci mərhələ böhranlıq, Wuhan böhranı dövrüydü. Bu davam elədi 2020-ci ilin yanvar, fevral, mart aylarında. Həmin dövr, yəqin ki, mətbuatdan, televiziyadan, efirdən də xatırlayırsınız, çox sərt tədbirlər, çox sərt reaksiya, qaydalar, mübarizə qaydaları, bu sərt, düzgün təsəvvür yaranması üçün belə deyim, yəni 11 milyonluq Wuhan şəhərində 3 ay müddətində tam qapanma. Bəzən bizdə evdə qal rejimi deyilən bir rejim adlanır. Bu evdə qal deyəndə biraz tövsiyə xarakterli çıxır. Amma Çində bu belə idi. Evdən bayrə çıxa bilməzsən. Buna belə deyilir. Yəni, 3 ay ərzində doğrudan da çox sərt idi. Hətta sadəcə ərzaq və gündəlik tələbat mallarının evlər idarələrinin əməkdaşları gətirib mənzilin qapısında təqdim edirlər. Əslində, bu mübarizə metodu Çin üçün uğurlu oldu və Çin 2020-ci ilin aprel ayının əvvəlində COVID-19-u ciddi dərəcədə nəzarət altına ala bildi. Və belə deyək, ölkə daxilində tam sərbəst hərəkət, Wuhan şəhəri açıldı, bütün hərəkət məhdudiyyəti götürüldü. Ondan sonra belə deyək, sakit dövrü başladı. Çinin COVID-19-da mübarizəsinin sakit dövrü. Bu davam elədi ötən il, 2020-ci ilin, belə deyək, haradasa sentyabr-oktyabr ayına qədər. O dövrdə tam belə hərəkət məhdudiyyəti yoxdur. Düzdür, müxtəlif vaxtlarda, fərqli şəhərlərdə lokal qapanmalar olurdu. Deyək ki, Pekində də bu oldu, Şəncən şəhərində, mən iri şəhərlərin adlarını çəkirəm, Cınzov şəhərində oldu belə qapanmalar. Amma 2022-ci ilin oktyabr ayından omikron dalğası başladı. Düzdür, omikron dalğası 2022-ci ilin mart ayından başlamışdı və ilkin formada, ilkin mərhələdə və o dövrdə dünyanın ən böyük şəhərlərindən biri olan və Çin iqtisadiyyatının lokomotivi olan Şanxay şəhəri 2 ay müddətində tam qapanmışdı. Yenə Wuhanda olduğu kimi bir mübarizə tədbirləri həyata keçirilirdi. Ondan sonra bir ay Pekin şəhəri tam qapalı oldu. Və bu cür bir dəyişdən şəhərlərdə bu qaydalar tətbiq olunur. Amma ümumən Çində yox. 2022-ci ilin oktyabr ayından bu omikron dalğası sürətlənməyə başladı. Karantin tədbirləri, mübarizə tədbirləri son dərəcə, yəni təsəvvür olunmaz dərəcdə sərt qaydalar tətbiq olunurdu və düzdür, Çin rəsmində, Çin mətbuatı, Çin rəsmi mətbuatı, Çin rəsmləri etiraf etməsələrdə sosial şəbəkələrdə və media qurumlarında etiraz aksiyaları, yəni bu karantin qaydalarına etiraz olaraq aksiyaların keçirildiyi vardı, məlumatlar yayılırdı, video görüntülər yayılırdı və bundan sonra anidən Çin hökuməti COVID siyasətini dəyişdi. Mən yeri gəlmişdən qeyd edim ki, Çinin bu 3 illik davam edən COVID siyasətinin bir adı var. Çinlər buna COVID-19-a qarşı sıfır dözümlülük və ya sıfır COVID deyirlər. Yəni, mənası odur ki, bütün vasitələr ona yönəldilib ki, virus yayılmasın. Heç bir halda. Hətta bu çərçivədə Çinin xarici ölkələrlə gediş-gəlişi də xeyli məhdudlaşdırılmışdı. Və 2022-ci ilin dekabr ayında, dekabrın 7-sində anidən Çin, belə deyim, sıfır COVID siyasətini ləğv elədi.
xeyli dərəcədə yumşaltdı və karantin tədbirlərini xeyli dərəcədə, yəni əslində Çində yaşayanlar üçün də biraz gözlənilməz oldu. Çünki biz öyrəşmişdik o sərt qaydalara. Hansı məkana girirsənsə sağlamlıq haqqında məlumatların əks olunduğu QR kodu təqdim etməlisən. Tez-tez gündəlik test verməli idi. Hətta məktəbdə oxuyanlar, dövlət qurumlarında işləyənlər, şirkətdə işləyənlər hər gün test verməli idilər. Hər gün test verməsəydilər məkanlara daxil ola bilmirdilər. Hətta ticarət mərkəzlərində, mağazalara da girmək üçün. Yəni qapalı məkanlara daxil olmaq üçün test. Bəli, bəli, mütləq təbii ki maska taxmaq da öz yerində. Amma dediyim kimi dekabr ayında qaydalar xeyli dərəcədə yumşaldıldı və bu yumşaldılmanın fonunda yoluxmalar anidən belə deyim sürətlə çoxalmağa başladı. Hətta belə deyək dekabrın 1-20-si aralığında hardasa 250 milyon nəfərin virusa yoluxması barədə xarici mediada məlumat yayıldı. Düzdür, Çin rəsmiləri dedim ki, bunu etiraf edəmədilər. Əslində Çinin bu məlumatları etiraf etməməsinin başqa bir səbəb demeyeyim. Yəni bunlar bir metoddan istifadə elədilər. Karantin qaydalarını ləğv eləyəndən sonra yoluxmaların çoxalması fonunda Çin belə bir qərar qəbul etdi ki, artıq asimptomatik hallar gündəlik statistikaya daxil edilməyəcək. Yəni yalnız ağır xəstələr yalnız ağır xəstələr xəstəxanalara qəbul olunur və yalnız ağır xəstələrin sayı statistikaya daxil edilir. Və təxminən 10 gün sonra, həmin qərardan 10 gün sonra ümumiyyətlə Çin elan elədi ki, biz artıq COVID-19 statistikasını açıqlamayacaq. Yəni belə desək, təbii ki, rəsmi rəqəmlər yoxdur. Biz məcburuq qeyri-rəsmi rəqəmlərə istinad edirik və bu rəqəmlər dediyim kimi çox böyük. Hətta gün ərzində 20-30 milyona çatan Çin üzrə bir rəqəmlər səsləndirilir. Bir çox şəhərdə bildirilir ki, xəstəxanalar ümumiyyətlə dolubdur. Xüsusən də bu ağır xəstələrin olduğu reanimasiya şöbələrində yer yoxdur. Görüntülərdə var ki, xəstələri dəhlizlərdə uzadıblar, müalicəyə cəlb edirlər. Və eləcə də ölüm halları xeyli çox. Yenə deyirəm, bunlar hamısı qeyri-rəsmi məlumatlardır. Çünki rəsmi rəqəmlər yoxdur. Görüntülərdən görünür ki, morqlarda və qəbristanlıqlarda, krematoriyalarda uzun növbələr yaranıb, meyitlərin sayı çoxdur. Hətta qeyri-rəsmi məlumatlara görə meyitlərini tez yandırmaq istəyən, yaxınları ölən meyitlərini yandırmaq istəyənlər növbəyə tez düşmək üçün müxtəlif vasitələrdən istifadə edirlər. Əslində bu məsələni belə deyək ki, vəziyyətin pik həddə çatması ilə əsaslandırırdılar. Dedilər ki, ona görə rəsmi rəqəmləri vermir. Bəli, biz də bunu belə deyə bilərik ki, yəni rəqəmlər o qədər çoxaldı ki, bəlkə də rəsmilər fikirləşdi ki, bu rəqəmləri açıqlamaqdansa açıqlamamaq daha yaxşıdır. Amma vəziyyət dediyim kimi, yəni hazırda da pik həddədir. Düzdür. Hətta bəzi şəhərlərin rəsmiləri elan ediblər ki, məsəl üçün Pekin, Şanxay şəhəri, Guangdong vilayəti elan edib ki, biz artıq omikron dalğasının pik dövrünü keçmişik dekabr ayında. Ümumiyyətlə isə Çində bu dalğanın, omikron dalğasının pik dövrünün yaxın 2-3 ay ərzində başa çatacağı bildirilir. Yəni, yəqin ki, ondan sonra vəziyyət nisbətən normallaşır. Yəni, hazırki vəziyyət belədir. Aha, siz bayaq qeyd etdiniz ki, ümumiyyətlə bu, belə deyək ki, qabaqlayıcı tədbirlər görmək üçün qaydaları sərtləşdirdilər Çin hökuməti ümumiyyətlə. Bəlkə də elə ona görə bildirildi ki, Çin iqtisadiyyatına bu çox ciddi təsir göstərdi. Ümumiyyətlə, deyilənlər nə dərəcədə doğrudur, həqiqətən mi iqtisadiyyata ciddi təsir göstərdi? Yenə də biz rəsmi məlumatlar əsaslansaq, hər şey qənaətbəxş kimi görsənir, amma xarici ekspertlərin Çin iqtisadiyyatından bağlı məqalələri, açıqlamaları var. Yəni, görünür ki, doğrudan da COVID-19 məhdudiyyətləri, karantin tədbirlərinin Çin iqtisadiyyatına, xüsusən də mikro, kiçik və orta sahibkarlığa çox əhəmiyyətli dərəcədə təsiri olub. Məsələn, bu yaxınlarda hətta bir rəqəm açıqlandı ki, təkcə Hong Kong iqtisadiyyatına 27 milyard dollar ziyandır. Bir şəhərdən söhbət gedir, Hong Kong şəhəri. Mən bayaq qeyd etdiyim kimi, Çin iqtisadiyyatının lokomotivi olan Şanxay şəhəri 2 ay müddətinə tam qapanma, yəni evdən bayıra çıxa bilməzsən rejimində yaşadı. Bir məqamı qeyd edim ki, Şanxay şəhəri dünyanın ən böyük dəniz ticarət limanına sahibdir. Yəni, Şanxayın dünya iqtisadiyyatında, dünya istehsal, təchizat zəncirində bir rolu böyükdür. Və belə məlumatlar yayılırdı ki, məhz bu karantin tədbirləri Çin iqtisadiyyatına və təbii olaraq Çin iqtisadiyyatı dünya iqtisadiyyatına inteqrasiya olmuş olduğu üçün, sıx inteqrasiya etmiş olduğu üçün dünya iqtisadiyyatında da mənfi təsirləri oldu. Hətta qiymət artımlarının bir çoxu da bəzi ekspertlər bu qiymət dünyadakı hazırki qiymət artımlarının əsas hissəsini bəs Çindəki COVID-19 məhdudiyyətlərinə bağlayırlar. Bir məqamı qeyd edelim. Beynəlxalq Valyuta Fondu 2022-ci il üçün Çin iqtisadiyyatının
yəni ümumi daxili məhsulun artım tempini 3,2% səviyyəsində proqnozlaşdırmışdı. Bu rəqəm Çində iqtisadi islahatların başladığı 1970-ci illərin sonundan, yəni 1979-cu ildən bəri ən aşağı rəqəmdir. Yəni biz adət eləmişdik ki, Çində 10%, 11%, 8%, ən aşağı 6-dan bunda 5% artım olmuşdur. Amma 2022-ci ildə bu 3,2%-dir. Bu özü bəlkə də artım var 3,2%, amma Çin iqtisadiyyatı üçün və dünya iqtisadiyyatı üçün Çinin iqtisadiyyatının cəmi 3,2% artmağı problemli məsələdir. Gələn il üçün 2023, bu zahiri il üçün 2023-cü il Dünya Bankı Çin iqtisadiyyatının artım tempini 4,3%, 2024-cü ildə isə 5%. Yəni bu rəqəmlərə baxsaq görərik ki, həqiqətən də bu 3 il ərzində COVID-19 məhdudiyyətləri, COVID-19 mübarizə tədbirləri, sərt mübarizə tədbirləri Çin iqtisadiyyatına ciddi dərəcədə təsir eləyibdir. Deməli, 2023-cü ilə qədəm qoyandan biz bilirik ki, bütün dünyada demək olar ki, bu COVID infeksiyasına yoluxanların sayı artdı. Sualım ondan ibarət olacaq ki, bax, hal-hazırda elə Çinə də aiddir bu. Profilaktiki tədbirlər, ümumiyyətlə, tibbi, belə deyək ki, qorunma məsələsi necə qarşılanır orada? Bilirsiniz, Çin ümumiyyətlə COVID-19-la mübarizə sahəsində çox sərt və güclü tədbirlər həyata keçirən bir ölkə kimi tanınır. Belə deyək, ötən dövrlərdə, müxtəlif ölkələrdə COVID dalğası zəifləyəndə bir çox ölkədə biz görürdük ki, onlar maskadan istifadəni dayandırırdılar. Deyək ki, məsafə, sosial məsafənin qorunması da kütləvi toplaşmalar ləğv olunurdu. Amma Çin, dediyim kimi, 2022-ci ilin 7 dekabr tarixinə qədər bu qaydalara sərt həm dövlət səviyyəsində, qurumlar səviyyəsində, həm də əhali səviyyəsində sərt tabi olan, icra eləyən ölkə oldu, xalq oldu. Hətta küçədə siz maskasız bugünə qədər küçədə siz maskasız, mən daxili məkanlara, örtülü məkanlara demirəm, qapalı məkanlara demirəm, açıq havada da maskasız insan görmək çox nadir halda ola bilər ki, maskasız adam görəsiz. Yəni, Çinlilər hökumətin bu tövsiyələrinə, qaydalarına bir mənalı tabi oldular, icra elədilər. Amma dediyim kimi, yəni bu dekabrın 7-sində olan dövr başqaydı. Dekabrın 7-sindən sonraki dövr qaydalar çox yumşaldıldı və artıq deyək ki, toplaşmaqla bağlı olan məhdudiyyətlər aradan götürüldü. Yoluxanlarla təmasda olanların və ikinci dərəcəli təmasda olanların karantinə cəlb olunması aradan qaldırıldı və bir qədər qaydalar yumuşaldı. Amma yenə də əhali sosial məsafənin qorunmasına, maska taxılmasına, deyək ki, immunitetin gücləndirilməsinə ciddi riayət edir. Onda belə çıxır ki, karantin tədbirləri davam edir. Bəli, bəli. Hələ ki, karantin tədbirləri davam edir. Yəni, qaydaların yumşaldılması deyəndə ki, yəni, orada söhbət böyük səviyyədə qaydalardan gəlir. Amma sosial məsafənin qorunmasıdır, maska taxmaq kimi qaydalar, hansı ki, insanlar onu özlərini qorumaq üçün icra edirlər, o qaydalar hələ də qüvvədədir. Yəni, bu bir-birə mədəniyyətə çevrilib artıq, belə deyim. Biz bilirik ki, ümumiyyətlə, Çin əhalisinin sayına görə dünyada ən çox, ən böyük ölkələrdən biridir. Bu artım əhali sayına görə necə tənzimləndi? Ümumiyyətlə, necə qiymətləndirilir əhali sayına görə? Siz yoluxmalarınızı görürsünüz. Bəli, bəli, yoluxmalar. Yenə deyirəm ki, Çin rəsimləri bu barədə rəqəmləri açıqlamırlar. Onlar dekabrın son günlərindən artıq gündəli statistikanı dayandırdılar. Rəsmi rəqəmlərə baxsaq, olduqca aşağı bir rəqəmlər var. Amma mediada, sosial şəbəkələrdə yayılan məlumatlardan demək olar, yəni onları istinad eləsək, biz deyə bilərik ki, dekabr-yanvar ayında qeyri-rəsmi məlumatlara görə yenə deyirəm, haradasa əhalinin yarısı artıq yoluxubdur. Mən elə, misal üçün deyə bilərəm, özümü şəxsən tanıdığım adamlar var ki, və istəyir əcnəbilər olsun, istəyir yerli çinlilər olsun, onlar yoluxublar, ev şəraitində müalicə də olublar, amma deyək ki, o statistikaya düşmək üçün gündəlik xəstəxanalarda aparılan test prosesində iştirak eləməyiblər. Sadəcə apteklərdə satılan sürətli antigen testlərdən, yəni ev şəraitində aparılan testlərdən istifadə edib, biliblər ki, COVID-a yoluxublar. Yəni, rəsmi şəkildə xəstəxanalara müraciət eləməyiblər. Hətta mən sizə deyim ki, ümumiyyətlə, bu Çində yoluxmaların sayı çoxalanda Çin hökuməti elan verir ki, xəstəxanalara yalnız ağır xəstələr qəbul olunacaq. Yəni, yüngül və orta xəstələr və simptomsuz xəstələr ümumiyyətlə xəstəxanaya müraciət edilməsi və qəbul olunması mümkün deyil. Onlara tövsiyə olunub ki, ev şəraitində müalicə olunun, dərmanları alın, özünüzü qoruyun. Bu səbəbdən də biraz bir dönəm, yəni bu omikron dalğası başlayanda bir dönəm apteklərdə dərman çatışmazlığı oldu, tapmaq çətin idi. Bəs ümumiyyətlə, vaksinasiya ilə bağlı vəziyyət necədir? Çünki Azərbaycanda, məsələn,
Əhalinin demək olar ki, çox böyük əksəriyyəti vaksin olundu. Çində necə ümumiyyətlə həyata keçirildi proses? Bəli, Çin dünyada COVID-19 virusuna qarşı vaksinasiya başlayan ilk ölkələrdən biridir. Hətta Çin COVID-19-a qarşı vaksinin hazırlanmasına başlayan ilk ölkələrdən biridir. Bir neçə vaksin hazırlandı Çində. Bunlar bir neçəsi təsdiq olundu və 2020-ci ilin dekabr ayından rəsmi olaraq kütləvi formada vaksinasiya başladı. Vaksinasiyada Sinopharm və Sinovac şirkətlərinin peyvəndlərindən əsasən istifadə olunurdu. Çin sürətlə, bu proses sürətlə gedirdi, amma bir məqam var Çinin vaksinasiya prosesində. Çində ilk öncə əhalinin belə deyək ki, aktiv təbəqəsinə üstünlük verildi. Bu deyək ki, xidmət sektorunda çalışanlar, polislər, həkimlər, mağazalarda işləyənlər, dəmir yollarında insanlarla daha çox kontakt yaradı. Bəli, onlara üstünlük verildi və belə deyim ki, bir qədər yaşlı təbəqə, yaşlı nəsil bir qədər kölgədə qaldı. Əslində bu məsələdə yaşlı nəslin də biraz dırnaq arası günahı var. Çünki Çində yaşlı insanlar Asiya ölkələrində ümumiyyətlə yaşlı insanlar müasir təbabətə inanmırlar. Onlar daha çox ənənəvi təbabətə inanırlar və vaksinasiyada müasir təbabətin bir növü olduğu üçün onlar bir növ yayındılar. Yəni hər vasitə ilə çalışdılar, yayınsınlar. Amma bu son günlər ki, COVID-19-un bu ağır dövrü başlayanda artıq yaşlı insanların vaksinasiyasına dövlət diqqəti yönəltdi. Ümumiyyətlə Çində, ümumilikdə əhalinin hardasa 90%-dən çoxu tam vaksin olunub. Bura həm 2 doza vaksini qəbul edənlər aiddir, həm də 3-cü doza vaksini qəbul edənlər aiddir. Hazırda diqqət yönəldilib əsasən yaşlı insanların vaksinasiyasına, belə deyək ki, immuniteti zəif olanların, yanaşı xəstəlikləri olanların, xronik xəstəlik olanların vaksinasiyasına diqqət bu dəqiqə əsas ona yönəldilibdir. Çox sağ ol, təşəkkür edirəm ki, Çindəki vəziyyətlə bağlı bizi məlumatlandırdın. Sağ olun, siz də sağ olun. Müsahibimiz Real Təhlil İnformasiya Mərkəzinin Çin Bürosunun rəhbəri Şahin Cəfərov idi. Biz COVID-19 ilə bağlı Çindəki vəziyyətdən danışdıq. Bir daha qeyd edim ki, 2020-ci ildə bu virus ilk olaraq Çində yayılmağa başlamışdı.